Herkese salam, Triginta Septem kanalında Alan Wake 2 seriyasına devam edirik. Hələ də başa düşə bilmirəm bu oyunda nə baş verir. Nə və ümid edirəm siz başa düşürsünüz və baxmağa da davam edirsiniz. Mən Septem, gedirik. Axırıncı dəfə yadınızdadırsa, burada save eləmək olur. Axırıncı dəfə xatırlayırsınızsa gəldik burada, hər yerdə başladı bizim haqqında danışmağa. İndi heç nə, studiyadan çıxmağın yolunu tapmalıyıq. Studiyadan nə tər çıxacağıq, necə eləyəcəyik onu bilmirəm. Ay, uğraşdı çıxdıq ə. Şöv bölümün sonu, sağ olun. Taksafon zəng eləyir, mən bilirəm ardansa ki, zəng mənə gəlir. Davay, götür görüm kimdir. Zəng isə bankomatdan. Alan Wake? Hə, tanıdın məni? No. Yox, kimdir? Who is this? Sonra müzakirə eləyərik. Hər yerdə şpiyon şeylər var, casuslar var kölgələrdə. Dejavu hissi şeylədi, yüklədi. İlk dəfə deyil danışmır. Alan, qulaq as mənə. Caldera Street, metro. Ged ora. Sonra zəng eləyəcəm. 100% götür atır zəngi. Mən tanıyıram, səni tanıyıram. Sən yenə yaddan çıxarımsan. Biz sənlə komandayıq. Narahat olmaz, mən sənlənəm. Biz işləyirdik nəyin üstündə? Şəbəkə pisdir. Alo? Alo? Hay belə. Nədə o? Metro bileti. Kayf. Kakraz bize de bu lazımydı. Ha? Fikir verdiniz o da nesil tərpendi. Mən ləzzət eləmədi o deyim size. Casey! Başlangıcı 2. Xəritə. Metro bileti. The man had said Caldera Street Station. Caldera Street buradadır, gördünüz. Buradan düz gedirəm sağa. Bu nədir? Mahnı. Hə. Caldera Street, sonra sağa. Çıx görüm buradan. Kimdir o gəyrə-gəyrə danışan fonda? Sən önləsə gərə-gərə danışır qulağımın dibində. Orada iş... eləmə də qulağımın... Mən yazıçıyam. Mən yazıram. Yaxşı! Mən yazıçıyam, mən yazıram. Gözə görmə, keçdim ə, deyənə, keçdim, bura yox. Elə belə dedim, kəşf eləyim, bəlkə yığmalı. Mən hələ başa düşə bilmirəm, bu zonada deyək də, bu modda mən nəsə yığmalıyam ya yox, yoxsa ancaq saqanın tərəfində eləməliyəm bunu. Bizim bu dəqiqə 2 dənə oyun modumuz var da, belə deyək. 2 dənə narrativ modumuz var deyək də, indi buna, indi çox terminologiya girmədən. Aha! Caldera Street Station sign was there, but the entrance was missing. I had to make it appear. Maybe I could use the lamp to reveal the station entrance. The lamp was dead in my hand. I needed to find a light for it. Işıq tapmalıyam ardansa deyir. Ta buradan tapaq. Yox, burada bəs eləmir. O başda ışıq var, görürsünüz. O ışığı götürüb bura gətməliyəm. O ışığı ora gətsəm hər şey zordur. Fikir verin, xəritə mənə tip ucuzları verir. Illumination, işıq deməkdir, işıqlandırma. Fikir versiniz, illumination. Illumination, şey eləyir, o şeydə. Nə deyin adı, minyonlarda. Illumination. Balaca gəlirik, minyon. Bax, burada nəsə pox olacaq, 100%. Çünki üzrə yaxından gəyirirlər qulağımın dibinə. Bax, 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 bax. Is this the way it was on the page? Kağızda hər şey belə idi. Vay içinə pox. Kimdə bu? Casey. Oh, hey. Oh. We met at Doris' show.
Doğru anın. Alan Wake yazıcı. Mən Alex Casey. Qətl işini araşdırıram. Ha, nə baş verir? Biz sübut tapdıq, əl yazma, romanın əl yazmasını. Əl yazma, nə əl yazması? Göstərin görüm. Deyirlər ki, əl yazmada qətl hadisəsini detallı izah edirlər. Bəlkə deyir ki, sənin əl yazmanını tapmışıq romandan, orada qətl hadisəsini detallı izah edirlər və orada qətl kultu deyilən bir şey var, təriqəti və deyəsən, sən onun başçısı sən, hə? Belə təxmin edir. Or would he be the next victim? Aa. Xiyar sənəsən. Burada dur. Gözlə, mənə silah lazımdır. Silahsız da qalarsan. Belə, onlar ora getməyim. Belə, onlar ora getməyim. Ya da gedim görüm nə olub, silah var. Casey. Ay, çınə pox. Haa, mən buradakı hekayını xatırlayıram, hansındakı ölürdüm. O məni planlaşdırırdı dəfələrinin öldürməyi. Amma heç nə alınmayacaq. Ha, bu danışır. Elə biləm kölgəsi danışır. Şo? Öldüm. Fənər. Aha, qəşəy nailiyyət. Və silah. This was an echo of the books I had written for years. Picking up Casey's gun felt like I was assuming the role of the detective. Aha. Nəysə, belə çıxır ki, bu Casey-ni kitabında öldürür. Alan Wake kitabda ölür. Və bu oydu da, yəni o səhnəni gördük biz. Ver görmə bunu, şıxı. Oh. Meyit də yox oldu. Nəysə, indi qayıtmalıyam. Nəysə. With the alley in darkness now, restless shadows block my way. Aha. Qulağımın dibinə yaman kimsə gəyirir. Gəyirə-gəyirə danışır. Ha, burada da şey var, batarya söhbəti. Aha, indi deyir, ışığı aça bilərəm. Oranı açmaq üçün. İstifadə edə bilərəm ışığı. Arxamıza kimsə gəlmir. Görünür ki, gəlir, amma vaxtında çöndüm. Hoppa! Açıldı giriş. Kölgələri qovmaq üçün istifadə edə bilərəm də kölgələr pox yer. Dən gözlüyünüzə gəldi mənə. Bu nədir? Caldera Street metro. Lap dərinə getmək üçün başqa bir ışıq götürməliyəm, tapmalıyam. Xiyar sənəsən. Başqa ışıq tapmalıyam nədə? Özümü cıra-cıra ışıq götürüb tapmışam, deyir başqa ışıq tap. Aha, gözə görəm, xalturalıq eləmək istəyirəm. Ay, oğraş, ay, oğraş. Nəsə, gedib bu tərəfdə ışıq olmalıdır. Hoppa. Qabaqda ışıq görürəm, bilmirəm nə dərəcə lazımlı ışıqdır bizə oba, fikir verin. Maşın ışıq.
Tabii ki, tabii ki. Aa, burada kimse dayanıp. Bak, mənə bura maraqlıdır. Bura ikinci qata çıxmaq olur. Yəqin ki bir dənə işığı götürəcəm. Keçəcəm o bir tərəfə. Sonra ikincini qaytaracam ora. Oy oy oy, kardondan yıxılmışdım. Aha, buradan pilləkən var. Mənə o işığı götürmək lazımdır. Mənə elə gəldi ki o işıqdır sadəcə. Maşının işığı. Başka işıq görmürəm onsuz da çünkü. Sağ çıvaq gəlmə qulağın dibinə. Kimsə belə elə. Alan Wake. Ehtiraslı şəkildə qulağıma deyir. Alan Wake. Ay blə. O, qəşəy save zone. Nədir bu? Karıbqa. Əşya saxlaya bilərəm bunun içində. Vah. Mənə lazımdır əşyalar. Məzələn səndən. Nə var ə bunun içində? Əbə boş karıbqanı niyə açıb verirsən mən? Niyə mən şey eləyirsən? Cırnadırsan, ha? Boş karıbqa. Nifrət edirəm. Bax oyunlarda boş karıbqalar. Prosa var, nifrət edirəm. Aha, bir dənə belə get var. Bir dənə belə yol var, bir dənə də belə. İndi maraqlıdır. İndi gəl, indi get, seç. Düzgün seçim elə. Salam mələk, sən kimsən? O, salam alan. Görməmişdim necə gəldin, hə? Biz tanışıq. Yenə xatirə yaddaş, yaddaş problemlər. Hə, biz tanışıq. Mən Team Breaker'ım. Biz yazışırdıq. Aa, Breaker! Breaker! Aa, bu itmiş polis de itdi. Əl yazmaları alan kimi, alan kimi, alan kimi. Şey, xəritə yazsan, hə? Çalışıram. I keep ending up in unexpected places. İstəmədiyim yerə də yaxınım həmişə. But never the one thing I'm looking for. Feel free to check the map out. Məsə qərbə işarələr tapıram işığa reaksiya verən. Take anything you need. I appreciate the help. Ha, yolda nəsə qutu mutu tapsan nəsə sən götür. Öpürəm. Who's this mystery man? Kim də naməlum adam bu? Tanısaydım naməlum adam olmazdı. Don təqdim eləmədi özünü. Varlindor. No. No, that doesn't sound like. Aparıcı yox, inanmıram. I'll keep looking. Bu yox oldu, bu yox oldu, bura gəldi. Gözdə oxuya bilmirəm burada. Burada da çox parlaq olur. Nə deyir? Nə yazıb burada? Warlindor. Kimdir? Hardadır? Niyə? Motivi nədir? Niyə mən? Mən morqdaydım. FBI-ya sübutları verməyə çalışan kimi Dor məni bura teleport elədi. Onun öz dünyasına. Amma niyə? Şeydir də dedim də Baker. Sonra qırmızı başlı qadın mən amma mən deyiləm. Mən tanıdığım adamlardır gərərdi, amma onlar deyil. Faktlar, vaxt itirirəm. Xat, yaddaş yoxdur, hə indiyə nə qədər, indi varımdır. Həmişə burada yaranıram, mən nəyi unudacam, nəm nə. Nəysə, başa düşə bilmir adam nə olub, baş verir. Ver görüm nədir bu, güllə, öpürəm, buna da şükür. Güllə varsa deməli poxu çıxacaq. Bu nədir, xəritə, qaranlıq diyar. Sual işarələri. Mən buradayam. Burada nəsə var. Burada ya, hə, burada bir şey olduq bayaq. Burada sual işarəsi var idi. Bağlı qapı. Bu nədir? Bunu bilmirəm. Bir də burada sual işarəsi var. İndi bura gedəcəyik. Onsuz da buradan bura keçdik biz. Bura qayıdacağıq təzədən. Burada qutu var. Belə başa düşürəm. Maraq nöqtəsi. Maraq nöqtəsi. Oy. Maraq nöqtəsi söhbətini mən hələ bilmərəm. Başa düşə bilmirəm daha doğrusu.
Çünki maraq nöqtəsi deyəsən yenilənmir biz buranı. Məsələn biz buranı bitirdik çıxdıq. Maraq nöqtəsi itmir xəritədən. Baxın. Baxın maraq nöqtəsi qalır eyni. Maraq nöqtəsi bu minusdur mən elə gəlir. Mən necə bilmirəm mən orada olmuşam ya yox. Niyə oyunda onu eləyiblər başa düşə bilmirəm. Nə də o can. Aha, mən burada can, canım da var imiş mənim. Canımı da atsa şapalaqlayıblar. Bu fikir verin. Bu işarələr işıqsız yoxdur amma işıq olanda yaranır. O saqanın dünyasında da var idi. Görürsüz maraq nöqtəsi itməyib. Burada yenə sual işarəsi. Yəni buralarda nəsə gizli bir şey ola bilər. Canı var zar. Gəlmə qulağımın dibinə yenə. Amıq gəd amıq. Bu nədir? Işıq sözü. Ha, ışıq sözü. Nə edim bunu istifadə edə bilərəm? Deməli müxtəlif sözlər, sözlər. Güc sözü. Ala bu Skyrimə dönüşdü ki, get-gedə. Oh, bura qaytardım. 25% ehtimalla lampanın daşını qaytarır. Bu nədir ola? Remont sözü. Remont sözü zordur. Gəlirsən tranik xarab olub, tranika deyirsən işdə. Tranik başlayır işləməyə. Zor olardı amma. Okey, öyrəndik, söz öyrəndik. Əlifba bayram. Aha, burada yenə, deməli burada da yenə nəsə qalıb. Onda qayıdıb baxmalıyıq. Onda belə çıxır ki, o suallar itmir. Lazım olan şeyi eləməmiş, o suallar itmir. Və mən ara gedirəm, ala belə. Soğuk çivə, wake. Bunların içinə girməməliyəm. Bunlara dəyəndə bunların xoşuna gəlmir. Aha, boş qutu. Sənə ora qoyanım. Sən heç vaxt öz yolundan itmirsən, getmirsən, kənarda deyilsən. Nəsə belə mənada bir şey deyir. O sözlər zor sözlərdir. O, bu nədə la? Müəyyən bir bucaqdan deyir, yaxınlaş. Hoppa. Bu oydu. Cold Chaser. Under my skin like tattoos, bruises in my soul, scar tissue on my heart. The rain never stopped falling. And I never stopped drinking. Deməli o yumru qara fırtılıq bilsiz nə idi? Müəyyən bucaqdan baxmaq lazımdır ki, belə balaca puzzle-dır da, belə deyək. Müəyyən bucaqdan baxmaq lazımdır ki, və bununla uyuşsun, buranı tamamlamış oldu. Qayıtdım, bura gəldim. Burada sual işarəsi var. Küncdə nəsə qalıbdır. Mənə bura maraqlıdır. Sual işarəsi o deməkdir ki, orada nəsə var. Yaxşı şey var özdə. Bizim işimizə yarayacaq yaxşı şey var. Nəsə, düşək aşağı. Hələ ki, rəqib falan görmürəm. Rəqiblər delə də qorxulu bir şey deyil yəni. Belə burası kölgələrdir. Əsas odur ki, onlara dəyməyəsən, deyəsən, belə başa küsdüm. Dəyəndə deyəsən, can gelir. Yoxlamamışam, amma bir dənə yoxlayaram bunu yenə. Nədə keç istəmirəm, canım, siz can azdır. Can az deyəndə resurs azdır can doldurmaq üçün. Bir dənə aptekam var. Canım azaldı, özüm poxa salmayayım.
Əyləncə, əyləncə bir kənar, amma oyunu normal adam kimi keçmək lazımdır da, yox. Bunu save elədik, qutuya heç nə qoymuruq. Bu heç, buranı getdik. Burada küncdə... Ha, bu. Hoppa, qəşək, bu nədir? Bu candır, qəşək, bu güllədir. İzolenta, izolentanı da götür. İzolenta lazımlı şeydir. Bu nədir? Falsh fair. Bunu, bunu. Üçə qoyaq. Bunu qoyaq dördə. Bunu da qoyaq orada. Bu arada bunu səhv qoyublar. Bax, yerləşdir yazıblar. Tərcüməni səhv eləyiblər. Yerləşdir yox, istifadə elə söhbətdir burada. Çünki əlini alır sırası bunu basan kimi. Əşyalar nədir? Hə. Okey. Xəritədə itdi sual işarəsi. Yes. Xəritədə itdi. İndi bir də o tərəfə getməliyəm təzdən. Qaqaşın yanına. Qaqaş burada mahnı oxuyur. Qaqaş gic olub. Mən də gic olardım. Adamı götürüb riski teleport eləsəydilər. Başqa dünyaya yuxu yazada. Yazıq qaqaş. Baker. Baker'dir, Breaker'dir, nədir bunun adı? Ha, bunu oxumalıyam, gözlə. Ha, bu heç bayaq oxuduğum şeydir. Don't judge me. I'll trade you all. Aha, kiçik bir bugla qarşılaşdıq. Burada nə var? Maraq nöqtəsi getdi. Getdi. Gedək, gedək. Səbəb bəlkə bir dənə də save eləyim, əşyalar tapdım orada. Bir dənə də save eləyim, əşyalar tapmışıq da. Şunu save olundu, gedək. Buradan mən aşağı harasa düşməliyəm, ya da ki, əksinə. Aşağı gedəndə özü avtomatik tapılacaq. Sox, çivə kimdir mənim adımı çəkən orada? Çəkmə mənim adımı. Bəy, hər ehtimala qarşı mən bunları yan keçirəm. Dediyim kimi də, bilmirəm, can aparırlar, onları aparmırlar. Bəy, bu boş qutunu bura qoyanın. Hər dəfə söyəcəyik. Bu boş qutunu bura qoyanın bacanığını... Bacanağını... Random qohumlarını söyəcəyik. Bildiyim o. Bildiyim qohum sözlərini işlədəcəm. Hoppa. Sağ sol, sağ sol, sağ sol. Sağ sol. Sağ sol. Sağ sol. Zibillin içində eşələnə bilmərəm, hə? Baxın, zibillin içində maraqlı şeylər olur. Nədir? Aç görüm. Qəşək, yara bandı. Aç görün bunu. Qəşək, qısa yol tapdıq indi, hə? Qəşək, qısa yol tapdıq. Mən elə gəl ki, buradakı işığı götürməliydim mən. Ya elə odur. Hər ehtimala qarşı götürdüm, lazım ola bilər işıq. Elə bizim işıq idi. Buradan qısa yol açdıq sadəcə xəritədə. Yaxşı, gedək. Gedək. Mənə biraz bu, bilirsiniz hansı oyunun ab havasını verdi. Tokyo oyunu var idi. Ruhlar zat söhbəti. Kanalda 1-2 bölüm oldu, sonra olmadı davamı. Yaxşı söhbət deyil divardakı iz. O nə idi ala?
İki tane ışığım var. Kalktık yukarı. O səsə gələcək bax uğraşlar. Müxtəlif çaplı uğraşlar gələcək o səsə. Yox. Aha, burada nəsə işarə. Ki pəncərəyə gəl. Yox. Ha, buranı göstərir. Nə də? Vitamin götürdüm. Scratch. Bəh, bizim sevmədiyimiz ad niyəsə. Sadəcə olaraq bu nədir? Bura strelka bura göstərir. Strelka buranı göstərir. Mən buradan sonra nə qarım bəs? Aa, ta burada. Aha, müharibə sözü. Müharibə sözü nədir la? Nöqtə. Sonuncu güllə 25% daha çox hasar vurur. Uy, da raket atan var ya. Gəl bunu qoyaq, okey. Nisbətən o normalidir. Yaxşı, iki dənə söz öyrəndik. Buradan aşağı düşsəm götbaşı olacağım, ona görə düşmüyüm. Burada nəsə var görəsən. Yox, mırta qoy burada prosta. Məsələn, gəldiyim kimi qayıdım buralara. Xatırladım ki, metroya gedirdik biz. Metroa. Həh, nöqtəni də tapdım. Metroa gedirdik, metroa gedək. Bizi yolda heç kimi yeməmiş. O tarafta heç nə yoxdur. Dümdüz sual işarəsi var. Bilmirəm, gedim getməyim. Dəyər dəyməz. Canvazlar! Qorxdum ə! Oğraş köpüoğlu. Wake. Deyəcəm də... Ay səni mən ananı! Xiyar gədə xiyar. Cındır köpoğlu cındır. Mən də deyirəm nə deyir ə bu. Buydu ya sən maraq nöqtən. Buna görə çağırmışdın ə məni. Burada sual işarəsinə görə gəl. Ah, yuxarı. Nə yuxarı? O bir tərəfdə. Oh, öyrəndim, gördüm. Aha, hərəkət sözü. Ha, yaxın məsafədə ham bütün zərbələr 10% artırır. Rəqiblər 20% daha gec görür. Zərbə, nəsə bu. Qoy daha ağır buraq. Çıx görmə buradan. So, maraq nöqtəni kəşf elədik. Suallar deməli şeylərdir. Həmən o sözlər. Başa düşdüm. Deməli çoxlu söz görəcəyik biz xəritədə. Sadəcə olaraq biz hamısını götürdük burada. Burada yol bağlıdır, görürsünüz. Yəni, orada söz qalıb, yə. Orada söz qaldı, mən onu götürmədim. Yəni gözləyin, geyim görün, var nəsə. Orada söz qaldı, çünki divar tərəfdə fikir verin, sual işarəsi qalıb. Başqa o yerdən də ora keçmək olmur.
Ay senin ben ananı. Öyle lan. Baştan vurdum ikisinde. Burada strelka var. Strelka ara gösterir. Evet canıma parda uğraşlar. Özellikle qılda da canım. Doldur ya polunu can. Polunu bak vur görüm. Neyse öğrendik ki o xiyararı vaxtında vurmaq lazımdı. Hop da buradaymış. Silah sözü. Bu nədir? Güllə ola bilər istifadə eləməsin. Drabaşın əhatə dairəsini bunu vuraq. O ehtimal var ki güllə istifadə eləməsin. 10% də ehtimal olsun. Buranı atsa bilərdim. Mən də lom kimi fırlanıram bayaqdan. Neyse bunlara çox ilişməyim. Hatta bütün güllələrimi istifadə edəcəm. Şo, təxmini başa düşmüşəm burada rəqiblər necə işləyir. Dururlar, yəni sənə fikir vermirlər. Sonra sən onlara yaxın duranda, onlarla sən necəsə təmasda olanda başlayırlar səndən döyüşməyə. Yəni mən xəritədə o boyda görürəm, onlar hamısı rəqibdir deyən bir növ. Caldera Street'i araşdır. Tak, mən buradan girim. Burada nəsə var götürə biləcəyim? Yox. Xəritədə götürdüm hər şeyi. Ayda, şeyin içinə girdim mən metro. Yox, bu. Gözdə, gözdə. Gözdə, dayan. Xəritə xananı aç, xəritə xana. Tak, metro. Bilinməyən şey. Buradaydıq da, bizdə düzdür. Burada qaydacıyıq böyük ihtimal. Burada da lap bir əvvəldən götürdüyümüz nə idisə, yəni bütün xəritəni təzdən qayıdıb bunu da götürmək olar, bunu da götürmək olar. İki dənə sözdür. Nə qədər söz çox götürsək, o qədər də güclü oluruq, belə başa düşdüm. Gözü görmə, nə idi stolun üstündə? Hə, güc sözü, yoxdur güc sözümüz. Bunun nəsə var, aç görüm nə var burada. O, daş, dərman. Aç görüm, vitamini göt görüm. Vitamini, bura bağlayaq, bax. Üç dənədir bizdə. Bura bağlayaq. Buna qarır. Aha, atsa can doldurur və davam edir doldurmağa. Başqa varsa şkaf. Hə, bax burada da var. Aç görüm. Güllə var. Bu nədir? Can paketi. Qəşəng. Can paketi nə qarır? Babat deyir can doldurur. Bunu qoyaq bura. Ayda, bura qoya bilmirəm elə. Neysə, hələ ki dursun. Hələ ki istifadə eləmirik. Gidək. Bura nədir bas? Hə, aça bilmirəm, əla. Vur bura. Metro bileti. Xaricdəki metro girişlərinə baxın. Bizdəki kimi deyil, üstünə hoppandım keçdim. Caldera stansiyası. Burada nəsə vacib bir şey var. Fikir verin, parıltı. Bu harasa baxmalıyam bunun bucağına. Hansısa bucaqdan baxmalıyam ki bilinsin. Haba burada. Çünki Casey haqqındadır. A vision about to reveal itself. I needed to look at it from the right angle. Düzgün bucaqdan deyir, baxmalıyam. Mən hələ bunu necə işlədiyini başa düşə bilmirəm. Başa düşmədim. Başa düşmədim.
Hansı bucaqdan amıq? Tuta bilmirəm ay söhbəti. Aha. Qaydış. Gözü çıxdı bunun. Zibilə baxmalıyam. Yox, burdan hansısa bucaqdan baxmalıyam buna. Bu nədir? Ab! Sinə pox, belə işləyir bu. Buradan dayanıb, buradan dayanıb. Bu da buna reaksiya verir. Vay içinə bəhməzini. Yarım saat bunu həll eləməyə çalışacaq da biz. Nə oldu? Nətər oldu bəs? The cult was leaving me clues to follow, connecting the dots from one murder to the next. Deməli söhbət bilirsiniz nədir? Bu Alex Casey'nin elə bil o Alan Wake'in yazdığı kitabda Alex Casey var. O Alex Casey'nin misraları haqqındadır. Alex kitabda baş verən hadisələrdir. I had a flash of inspiration. The ghost of my fictional detective. A story thread I could use in my writing. Gördünüz nə deyir? Gördünüz deyir ki I had a story thread. I would put them together, write them into my story to create a path deeper into the dark place. Gördünüz itmiş FBI agenti və götürüb bunu hekayəyə yazıram. Things clicked into place. The story rang true. I was making progress. The dark place reacted to my story. The way into the tunnels was no longer blocked. Gördünüz söhbəti. Ya bu nədir? Söhbət odur ki, mən FBI ajanı haqqında məlumat tapdım. Bu bayaqki yumru şarikləri oynada. O məlumatı inteqrasiya elədim süjetə. Yəni bizim oyuna. Əsas indi keçdiyimiz şeydə belə deyək. Və bunu bura qoyanın nənəsini. Orada nədir? Demirəm ana qarım, prosta yəni özünüz bilirsiniz də. Okey, güllə, bu yaxşıdır. Dedik də, boş qutuları qoyanda oyunun yaradıcılarının random qohumlarını söyləyəcəyik. Bizi sındırdıqlarına görə. Gedək. Heç nə, süjet xətti haqqında əlavə bir dənə ipucu qoşduq, inteqrasiya elədik. Artıq görürsüz, buralar açıldı. Bu kimdir ala, bu nədir? The Fed had glimpsed into the maw of darkness. It swallowed him whole. Oğurada agenti. Yedi deyir, qaranlıq. The tracks led into the tunnel. Aha, qan izləri. That was my way forward. Mənim yolum qabağa buraydı. Hə, okey. Güllə yerində, ayaq izləri. Xəritə də yoxdur. Bilə, bəlkə əvvəldə xəritə var idi, mən xəritə zat şey eləmədim. Bilirəm, qayda bilirəm əvvələ. Gördünüz Casey 2. Süjet xəttini inteqrasiya elədim. Bu da buradan. Bunu inteqrasiya elədim. Çıxartdım. Çıxanda da yol açıldı, hə? Dedim, bəlkə belə xəritə var. Xəritəni aradasa oxumamışam. Çünki adətən xəritəni divarına zatdan oxuyuruq. Düşür bizim yazıya. Aa, burada qapı var imiş ki, çatmamışıq. Bu nədir? Qəşək. Yaxşı ki, qayıtdım. Şkaf var imiş burada. Yazma, don't write yazıb burada divarda. Maraqlı sualdır. Yox, xəritə zad yox imiş.
Gözdeyi dayan, bunu təzdən inteqrasiya elə. Bunu... Ala! Oyun ne şey oldu, bağlandı, hə? Bunu... Kişin təzdən yaz, hekayə. Aa, olduğum yerdə, ancaq orada durmalıyam onu, okey. Burada olmalıyam onu yazmaq üçün. Neyse isə alınmadı. Xəritə elə bildim xəritə olacaqdı, olmadı xəritə. Dedim yəqin oy oy donma, donma, amıq donma. Dedim yəqin xəritə olar. Çünki xəritəni görmürük, indi bilmirəm harda maraq nöqtələri var, harda yoxdur, hara gedə bilərik, hara getməyək. Azmaq da istəmirəm də yolumu bu metroda. Düzdür, hələ ki düz yol üzrə gedirik, düz xətt ki, amma... Bağ gördünüz, uğraşlara bağ. Gözləyirlər orada mənə. Poxbızı yiyin. Poxunu ye, Alan Wake. Alan Wake sən ağlasın. Qulağımın dibinə pıçıldayana bax. Bana nədə? Reski qatar çıxadı, ox. Fikir ver, yerdə rəqəmlər... Ay səni mən ananı elə eləmə də, nə olar ki? Qorxdum axı. Mənə də de xoşuma gəlmir, mənim də xoşuma gəlmir, ətağa. Dəli oldum ala. Özdə oğraş elə vaxt eləyir ki onu. Ha, tak, bu, bu, bu. Bundan bir dənədir, bundan iki dənə, bundan üç dənə. Durub da yani, ayrıq, sumkada durub. Hələ ki elə bir əşyalarımız yoxdur, tırıq qədər ki, deyəm, ay bilə, yer yoxdur. Bu nədir? Xəritə. Mən elə bu xəritə lazım idi elə. Mən buradayım. Bu nədir? Buradan bura keçid. Shrine Street. Tərk edilmiş stansiya. Caldera Street. Əsas tunel. Aha, keçidlərdir bu. Hələ çıx görün buradan. Bura keçidlərdir. Hala donma. Oyun arada dəxlisiz şəkildə donur. Başa düşə bilmirəm niyə. Donmur. Belə frizlər yaşayıram. Bu Nvidia'nın optimizeri heç yaxşı işləmir də. Yəni o deyir avtomatik qoyursan, maksimal hansı keyfiyyəti eləyə bilirsə oyun eləsin kompüterin gücü ilə. Bax o söhbət yaxşı işləmir burada. Kimsə osturdu. O burada işarələr var. O. Kömək səsi. Işıq daşıyan. Aha. Bu daha yaxşıdır. Can çoxaltmanın gücünü artırır. Okey. Deməli xəritədə bura bizə göstərməyəcək nə hardadır. Ok. İndi mən bilmirəm mən hara gedim. Belə mi gedim? Belə mi gedim? Bu nədir qırmızı ışıq? Niyə qırmızı yanır? Buralara da keçid yoxdur. Yəqin bulanıq olmağın səbəbi odur ki, o tərəfə getməyin mənası yoxdur. Yoxsa yalandan eləməz onu. Yaxşı, gəlin də metroların için. Gəlin bunu save eləyik təzdən. Dayı bir dənə söz öyrəndik, gəldik. Yadımızdan çıxmasın sonra. Bunu vurduq belə. Özümüz də gedək metronun içində. Mənə skrimer göstərənin. The tunnels were a maze. Tunel labirint idi. Mən qan izləri ilə gedirdim. Yaxşı. Ha, bura işıq gətirməliyəm. Vay sənin ağzına poxa. Bura işıq gətirməliyəm. Işıq da hardadır bizdə burada. Ora işıq gətir. Vay səni mən. Başqa nəsəsən? Qabaqda ışıq görürəm, ışığı uğurub gətirərəm bura. Rosta. Pısıldama qulağımın dibinə. Another place to use in this story. Aha, yeni səhnə. Search the tunnels for further visions. Inspiration for the story that would lead me deeper. Ha, gördünüz? Bu xətti burada inteqrasiya eləyə bilərəm. Necə ki bayaqki.
Aha, istifadə elə. Hə. Yazıyorum. Hoppa. Gördünüz nə oldu? I changed the story. And with that the dark the federal agent had come here looking for answers. All he found was a fate worse than death. Gördünüz nə oldu? The cult can get you anywhere with that black magic. Qara sehir zırtpırt. Qoy günün sümeyinə bununla məşğul olsun. Aha! Kimsə kimsə qurban verir. Qulta burnunu sox, sonra növbəti sənsən. İşdim ki, onların lideri Alan Wake-dir. Ya, ət, o sırağa basmə. Alan Wake yazıq 13 ildə yoxdur. Ya, mən nəyəsə səhv saldım, nəyəsə. Aşk görmə işığı. Mən aradan şıq uğururum indi, dedi görüm. Qəşəy, şıq uğuramağa yer tapdım. Uğuramazdan əvvəl bir dənə görüm şıqaflardan nə uğuraya bilə, maç görüm. Qəşəy, güllə. Güllə həmişə lazımdır. Burada nə var? Bax, bunu bura boş qoyanın baldızını. Uşaqlar, belə zarafat deyir, amma söymürəm, əslində. Yəni, səhv anlamayın. Camatın qohumlarının işim yoxdur mənim. Prosta, belə deyək də, oyun tərtibatı asan iş deyil. İndi bir yerə qoyub, bir yerə qoymamağın səbəbi odur ki, müəyyən bir balans olmalıdır da, resurs balansı. O. Ona görə də elə, yəni normaldır, yəni ciddi söymürəm. Yəni, elə lazımdır deyiliblər, yəni. Boş qutuların qoyulmasının səbəbi odur. Bu nədir? Fənərin qaytarılır 50% ehtimal. Bu da yaxşıdır. Fənəri istifadə elədikcə can doldurur mənə. Güclü fənəri istifadə elədikcə. Hə, yəni dediyim kimi, yəni uşaqlar, belə söyürəm, eləyirəm zarafat, amma rola girirəm də daha çox belə deyim də, onu zarafatla eləyirəm deyirəm. Ay sən mən ağzını. Can help me. Word is your research can help me, ma'am. What do you know? There's more than one urban legend about the cult of the word. Aha, bunda nəsə danışır gözə görüm. They say the cult. Kult. Yeni sujet. The plot element I found would drive the story forward. Changing a plot element in a scene without being there was impossible. Ora getməliyəm təzədən, okey. Word is your research can help me, man. Buradan danışsın, qutarsın. Kult haqqında yenə məlumat əldə elədim. Aha. They say the cult reenacted the murders in Alan Wake's. Aha. The Wake was even involved somehow under a false identity. Mr. Scratch adından Wake iştirak edirmiş burada. It was disturbing finding myself in the story this way, but I was desperate. And it felt right for the story. Aha. Aha, rəqibə görməmək üçün işığı söndür. Burada rəqib var. Onu deyir. Okey də zordur da, burası bir dənə qaydaq fənəri uğurayaq. Ya uğurramayaq. Mənə geri qayıtmaq lazım idi axı. Necə qaydacam? Oğraşdığa bax, mən çəri keçmək istəyirəm. Bax, orada sulu yer var idi, ora işıq salmaq üçün. Nəyis. Fənərim söndü. Rəqiblərə görünməmək üçün də fənəri söndü, keçməliyəm burdan. Ay sənin ağzına bəhməz. Yox! Elə olmaz. Yox!
söndü keçdim ha. Petimi odun qoyurdular az qala. Uğraş yığını. Deməli fənəri izatdıq deyilmiş, o sırağa basılır. Tak, bunu belə eləyirik. Burada bunu seçib bunu qoyurduq. Burada nəsə dəyişiklik baş verəcək indi. Hoppa! I could imagine this murder cult performing their macabre acts beyond the collapsed tunnel. Bu ne dala? The cultists laid the Casey novel onto the altar with reverence. Casey hakkında kitabı ortaya koydular, özlerinin Bibliyasını çevirdiler. Oo, bu ne dala? Burada demeli buymuş ha, Casey hakkında kitap. Deməli, kultistler var, kultistler götürüb bunun kitabını, görsünüz üç bucaqlar, çevirib bunları, əsas götürərək başlayırlar o kitab əsasında qətlləri təkrar eləməyə. Mənim işığım var, işığı götürmüşəm, hə. Miqat deyir arada oyun, bilmirəm Nvidia'nın popsürlərinə görə demək. Sistem məndə niyə arada donur yoxsa sistem arada kompüterin üzə tozunu təmizləməliyəm çoxdan təmizləmirəm. Aha. Hoppa. Bu nədir? Bu nədir? Bu sandıqlardır. Mən burada potensial loot görürəm. Ay sənin əlin qırılsın. Bura bunu boş qoyanın. Ay sənin iki dəfə iki əlin qırılsın ikisi də amıq. Kimdə mahnı oxuyan? Başlanğıc orada yazıbdı. Yox, gəlin bu tərəfə gedək. Mahnı oxumaq səsləri buradan gəlir. Adətən burada gördüyümüz insanlar pis insan olmur. O, salam. Ha, Baker da amıq. Tim Breaker. Əgər unutmursansa məni. Yadımda deyil, xatirəm yaxşıdır yaddaşım. Hə, şadam. Mr. Dor tapıldı. Hələ yox. Hətta yuxuda belə mənə nəsə mane ol. Elə bilir yuxudadır bu. Xiyar. Elə bilsən yuxudur bu. So you think this is a dream? I'm not ruling it out. Ay, istisna eləmirəm. My dreams. Mənim şey yuxularım realistik olub. They feel real until the second I wake up. Və birdən deyir, baxıram hər şey real, sonra oyanıram. Yuxuda kimsə oluram. Adətən. A different person. Fərqli insan, fərqli yerdə yaşayan, fərqli həyat. Hamımız da elədir də, bas, bəst. Hə? Hə? Məsələn, dor kimi bəzi şeylər dəyişmir. Şəkilin çox dor oxşuyur, ha, tanıdığım dora. Aparacı. O bilir ki, mən bilirəm. Nəyi bilir bilə? Manyak bilə. Oyda, əşnə. Bu nədir? Bu yer nədir? Yuxu kimidir, amma reallığa oxşuyur. Bu nədir, la? Ooo. Bu nədir? Metro. Ha, mən axı işqal basasıyam ruslar demiş. Mənə tez-tez zəng gəlir axı. Və fikir verdim, oyun məndə nəsə miqat deyir son vaxtlar. Niyə bilmirəm, baxmaq lazımdır parametrlərə, oyundan sonra biraz aşağı salmaq lazımdır. Oğraşı Nvidia çatdırmır. Hop, bu nə də? Yataq otağı. Nə rahat də bura. Adam bax, yatmaq istəyir. Nəysə, gəldi buranı açdıq heç nə. Bilmədim, save elədim, eləmədim orada. Save nöqtəsi oldu, olmadı. Gedək. Ah, oh, şqaf! Bay səni mən! Bildin də, söydüm də. Kimdi sonu boş qoyan orada? Bura gəlməliydim, hə, yenə. Hə,
Heh, gedək. Arada elə yerdə şkaflar olur ki, adam fikir vermir. Canına azar! Soğuk çıma! Aa, aa! Ay bla. Nə tez oldu ha bu? Bula, mən niyə meydimə baxıram? Nə pis öldüm ha? Bula, harda save oldu bu? Tam unuttum mu? Unuttum ola, mən hardayam? Çox əvvələ qayıtdım deyəsən, yox. Deyəsən çox əvvələ qayıtdım. Çünki işıq yoxdur əlimdə. Çox əvvələ qayıtdım, yaxşı olmadı bu. Heç yaxşı olmadı özdə. Nəysə, ay da bildim aradı bura, baxın, gedirəm indi işıq götürməyə. Oh, yaxşı olmadı baba, yaxşı olmadı. Bax, çox bambılıq elədim. Basılar öldürdülər. Burada gəlin, mən birinci bunu eləməliyəm. Bunu işlətməliyəm burada. Burada balaca şarik var baba. Düzgün bıçaq altında baxmalıyam yenə. Qaradan baxmalıyam, ağdan. Ağdan, qaradan deyəsən. Heç nə, gözləyək təzdən yəqin ki, buranı videoda kəsərəm də. Hə, uşaqlar, deməli, öldüm, qayıtdım, gəldim, getdim, yenə oğlanla danışdım, Baker'dan. Yəni, öldüyümüz yerə qədər gəldim, amma oradan qavağa davam eləmədim. Niyə? Çünki fikir verin, burada xəritədə, adamın otağında xəritə var imiş nöqtələrlə və mən nə qədəm şeyə qaçdımışam. Hətta buradan geri qayıdıb, buradan da götürməliyim bir dənəsini. Hələ bax burada da görürsünüz nələr var qaçdığım. Bu çölə çıxışdı, bax burada görürsünüz var iz. Mən indi birinci qayıdacam bunu götürəcəm, sonra gələcəm buradakıları yığmağa. Bax buralar, bax belə. Sonra yüzə buradan o tərəfə keçid eləməliyəm. Yəni burada gizli sözlər var, yəni sözləri niyə qaçırdım? Yəni niyə eləməyim, niyə yığmayım? Çünki nə qədəm çox söz yığsam, bir o qədəm çox güclü oluram bu amıqlara qarşı. Mən isə amıqlara qarşı güclü olmaq istəyirəm. Ona görə bir dənə tez baza bir dənə qaydaq. Böyük mal oranı kəsəcəm. Ki, sizə maraqlı deyil yəqin ki, təzdən o boyda yol qayıtmağım. Aha, yenə kimsə pıçıldayır qulağımın dibinə amıq. Baxın, deməli bir dənəsi burada var imiş. İşarə verib, baxın. İşarə verib. Bura bax, sonra bunun içində. Aha, silah sözü. Silah sözü, güllə istifadə eləməmək şansı. Drabaşdan daha qalq... Burada drabaş olacaq bizdə gələcəkdə. Drabaş üçün də bir iki şey eləyək. Gedək. Nəsə, gedək indi təzdən rahat başından qayıda bilərik. Ki, oradan burada icə buranı götürdük. Çünki onsuz da belə başa düşürəm ki, biz çölə çıxacaq təzdən. Çölə çıxanda təzdən xəritədə o itirdiyimiz yerləri gəzərik. Çünki xatırlayırsınızsa, şəhər xəritəsində də bir dənə, iki dənə yer var idi. Hansında ki, biz orada qaçdıq belə şeyləri. Bax, burada baba amıq var. Yox, yox oldular bunlar. İki dənə daşı işlətdim, ya, amıqlar. Keç, gedək.
Deməli burada 2 dənə var. Gidək. Yaxşı, yaxşı, yaxşı qayıtsın. Oo, burada nəsə var. Qəşək. 1, 2, bu bandaj, can dolduran. Bu nədir? Qumbara, sən öl qumbara. Sən öl qumbara. Ha, burada balaca otaq var idi, heç görməmişəm onu. Sən öl qumbara götürdüm. Sən öl qumbara götürdüm. Bax, burada olmamışam uşaqlar. Bu qapını mən ümumiyyətlə ignor eləmişəm. It could not be opened on this side. Aha, onsuz da buradan aça bilmirəm. Əla. Əla, deməli buranı mən bu tərəfdən necə saçmalıyam sonra, hə? Belə çıxır ki, yəqin ki bu tərəfdən necə keçməliyəm bura. Başa düşdüm. Başa düşdüm. Gedək. Bəs bu nədir? Hə, buranı götürmüş onsuz da. Burada da nəsə var. Bunu da götürmüş onsuz da. Bura keçməyin başqa yolu var. Vəsə, başa düşdüm. Vəsə, onda belə baxanda burada hər şeyi götürdük. Orada bir dənə burası sandıq var idi əşyalarla. Onu da şey elədik, götürdük. Burada hər şeyi tamamladıq. Gəlin belə eləyək. Gəlin növbəti bölümdə artıq getdiyimiz yolculuğa davam eləyərik. Oradan Baker'ın yanından. Gedərik oradakı qara bizi öldürən amıqları öldürərik, kölgələri. Və ondan sonra davam eləyərik yolumuza. Böyük ihtimal ki, bu yerə keçid. Buralara, bu yerə keçid. Böyük ihtimal mən buradan belə gələcəm, belə-belə. Buradan keçəcəm. Buranı götürəcəm, sonra gəlib buradan necəsə bura keçəcəm. Ya da ki, burada görürsünüz keçid var, burada görünür. Deyəsən, buradan necəsə keçid eləyə biləcəm. Ya da ki, bəlkə buralarda nəsə yol var. Prosa buradan o tərəfə gedə bilmirəm. Oyun qoymur. Deyək ki, mən buralarda əməliyəm. Oyunu aparmalıyam. Okey, yəni buradan belə keçərik. Baxarıq, buradakıları yığarıq. Yaxşı ki, bu xəritəni götürdük. Belə. Daxşı da, sağ olun. Növbəti videoda görüşənə dək. Hələlik. Rəy yazmağı və like atmağı unutmayın.